bugünden ise haberçi olarak sizi Avropa oyunlarında medal ümidlerimizle tanış edeceğim. Onlardan biri həmkarlarından farklı olarak qələbə sevincini farklı şekilde büruzə verməsine alıştığımız Yunan-Roma güləşi üzrə millimizin üzvü Rəsul Cunayevdir. Publikanın sevimlisi bu dəfə də azərkeşləri təcrübləndirmək niyyətindədir. Avropa oyunlarında ölkəmizin idman şərəfini qoruyacaq Yunan-Roma güləşçimiz Rəsul Cunayevi digər həmkarlarından fərqləndirən cəhət qələbəni xüsusi jestlərlə bayram etməsidir. Cunayevin 2012-ci ildə Kazanda keçirilən Universiadada qazanılan qələbədən sonra rəqs edərək sevinməsi dördüncü ildə isə Daşkənddə başdan mundialda erməni rəqibini məğlub etdikdən sonra əskər salamı verməsi hələ də yaddaşlardan silinməyib. Bəs bu dəfə Avropa oyunlarında qələbə qazanacağı təqdirdə Cunayevdən hansı sürprizi gözləyək? Mən əvvəlcədən fikirləşib və planlaşdırıb bunu bir anlıq olur. Yəni, yaşayaq görək, qızıl nədə qazansan, inşallah qismət olsa bəlkə də bir şey olar. Lakin bunun üçün ilk növbədə Avropa oyunlarında uğurlu nəticəyə imza atmaq lazımdır. Hər halda cari ildə Tehranda keçirilən Yunan-Roma güləşi üzrə Dünya Kubokunda inamlı təsir bağışlayan və millimizin tarixində ilk dəfə trofeyə sahib çıxmasında rol olan Rəsul hazırda optimal formadadır. Avropa oyunlarında Yunan-Roma güləşi üzrə yarışlar isə 13 və 14 iyun tarixlərində Heydər Əliyev adına idman arenasında keçiriləcək.